de 17 yaşı vardı. Maşallah bütün uşaqları tanrı qorusun. Həmçinin mənim balamı da. Deyim sizə, o dövrlər çox çətin bir dövrlərdir. Çox hədsiz dərəcədə çətin dövrdür. Mən həmişə qorxurdum ki, mən eşidirdim də ki, o dövrdə necə olacaq, nə tərə olacaq. Mənim qızım şükür Allah, çox ağıllı qızdır. Düzdür, müəyyən problemlər oldu. Xoşbəxtliyim odur ki, ürün istəyən kimi bir övladım oldu. Çox ağıllı, çox məntiqli, çox dünya görüşlü bir övladdır. Bəzən deyirlər ki, uşağın pis yola getməsi ailədəndir də. Mən belə görürəm ki, yox. Çünki həyatda da görmüşəm, bir neçə o qədər gözəl ailədir. Üç övlad yaxşı çıxır, biri pis. Mənim qızımın telefonu olmadı, almadım. O nə olurdu ki, bəzən görürsən, yox. Bunların məktəbi belə məktəbdir ki, belə ortamı elədi ki, uşaqlar da çox tərbiyəli, gözəl uşaqlardır. Bunlarda paxılıq nədir, qiymət barədə. Bu 5 aldım, mən 4 aldım. Bir də görsən, o yüzdə paxılıq hissi olur. Bax, sinifdə məsələn bir çox uşaqlar var da. Görürəm ki, deyirəm, niyə ondan deyəcək? O mənə uyğundur, bu mənə uyğundur. Özünə uyğun məsələn uşaqlarla dostluq eləyir. Özü o qurğunu, o ətrafını seçir. Telefonda vaxt aldım, 16 yaşı tamamladım. Allah'a o keçid dövrlərində qızım dillərə meyil elədi. Özü özünü dil öyrənməyə başladı. Mən bəzən deyirəm, onun beyninə batmış. Mən deyirəm, emosional bəlkə deyirəm, emosional adamda. Amma atasına deyir, sakit, sakit. Onun beyninə batır. Bir dəfə də olsun, babın içində o da qonşular da var, deyir mənə. Bir dəfə də olsun, o uşaq həyata düşüb uşaqlarla oynamadı. Bütün günü öz aləmində öz kitabı ilə, mən amma istəmirdim elə olsun, istəyirdim biraz abşirçinli olsun. Mən biraz çox abşirçinliyəm, çox insanlarla ünsiyyət qurmağı xoşlayıram. Ancaq indi, 1-2 ildir, görüm insanlarla çox rahat ünsiyyət qurur.